Hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları, AXC TV-nin Azad Meydan verilişindəsiniz. Bugün biz son günlər gündəmi zəbt etmiş Milli Məclisin üzvü Millət Vəkili Eldəniz Səlimovla bağlı məsələnə müzakirə edirik. Bilirsiniz ki, bu məsələ son ayların bəlkə ən aktual bir mövzusuna çevrildi. Etiraf edək ki, deməli, bu məsələ cəmiyyətimizdə, hətta siyasi elitada belə müəyyən gərginliklərə səbəb oldu. Məsələ ali qanunverici orqan olan Milli Məclisə daşındı. Ölkənin hüquq-mühafizə orqanları millət vəkilinlə bağlı qərar və deməli, addımları oldu. Bununla bərabər Milli Məclisdəki müzakirələrdə Eldəniz Səlimov personası ətrafında müəyyən fikirlər oldu, hətta alternativ fikirlər oldu. Bugünkü verilişimizdə tərəfləri, yəni Eldəniz Səlimovla bağlı bir fikir söyləyən Vətət Partiyasının sədri, hörmətli millət vəkilimiz Tahir Kərimli bizim efirimizdədir və eyni zamanda Yeni Azərbaycan Partiyasının üzvü hörmətli Elman Məmmədov da bizim efirimizdədir. Hər ikinizi salamlayıram, hörmətli parlament üzvləri. Elə ilk əvvəl Tahir müəllim, sizə sual vermək istəyərdim. Yəni bizim bugünkü verilişi deməli təşkil etməkdə, ərsiyə getməkdə məqsədimiz odur ki, ola bilsin ki, cəmiyyətdə vətəndaşlar nə isə anlamayıb, ya nə isə düz başa düşməyib və yaxud da ki, bu proseslərdən sui-istifadə edən çevrələr var ki, fikirlərinizi ya qarşı tərəfin fikrini düzgün anlamayıb. Təbii ki, bugünkü verilişində əsas deməli hədəfi və məqsədi odur ki, o qaranlıq nöqtələrə aydınlıq gətirək. Tahir müəllim, siz vurguladınız ki, çıxışınızda ki, Milli Məclisin üzvlərinin hətta belə bir fikir söylədiniz ki, üzvlərinin belə deyək, müdafiəsi olduqca zəifdir. İndi lap açıq deyək, dediniz ki, millət vəkillərinin sahibi, yiyəsi yoxdur. Buna rəğmən hətta spikerin fikri oldu, eləcə də digər millət vəkillərinin fikri oldu. Sizin bax bu fikirləri söyləməkdə məqsədiniz Eldəniz deməli Səlimovu müdafiə etmək idi, yoxsa deputat statusunu qorumaq idi? Bax, məncə bu sual çox aydın şəkildə səsləndirildi tərəfimizdən. Bilirəm. Ferman müəllim, əvvəla mən xoş söz demək istəyirəm. Siz lap gənc yaşlarınızdan jurnalist fəaliyyəti gözümün qabağındadır və sizə böyük dərin hörmətim var. Xüsusən tariximizin canlı ensiklopediyası olan Elman müəllim ki, Xocalı kimi bir faciəvi zamanı o şəhərə rəhbərlik edib, onu da salamlayıram. Onunla bir yerdə olmaq da xoşdur. İndi konkret suala deyəndə və cavab verəndə belə deyək, bilirsinizmi, cənab baş prokuror təqdimat verib və mən heç vaxtı deməzdim ki, biz deputatlar hansısa bir sözü söyləyən, əməli eləyəndə o məsuliyyətin daşımayaq. Yəni, belə bir fikir olmuyor. Yəni, bəzən deyilə Tahir özü hüquqşünasdır, ancaq istəyir ki, qanuna zid təkliflər verir, barışıq təklif verir və s. Söhbət odur ki, mən İntizam Komissiyasının, Milli Məclis İntizam Komissiyasının rəyini çox yüksək qiymətləndirirəm. Və orada bir kəlmə də olsun Eldəniz Səlimovun deməli, öz səlahiyyət həddlərini aşması haqqında bir nüans yoxdur, ifadə yoxdur, işarə yoxdur. Və deputat statusu haqqında qanunda da birbaşa sadalanır ki, deputat statusun, misal deputatın səlahiyyətləri nədən ibarətdir, vəzifələri nədən ibarətdir? Deyək ki, deputat plenar iclasda, komitə, komissiya iclaslarında çıxış eləyə bilər, təklif eləyə bilər, səs vermədə iştirak eləyə bilər, sorğu ilə dövlət orqanlarına müraciət eləyə bilər, bütün vəzifəli şəxslər onu növbəsiz qəbul eləməlidir və s. və s. Söhbət oradadır ki, Eldəniz Səlimovun deməli, nə indi, nə istər yüzlərlə ki, şərhlər yazıblar, saytlarda qoyublar, televiziyalar verilir. Bir kəlmə deyilmi ki, bu deputat o səlahiyyətlərin hansını aşır? Axı buna bu cinayət məcəlləsinin 309.2 maddəsi deməli buna irəli sürülür. Cənab baş prokurordan mən də onu soruşdum. Axı bu deputat səlahiyyətlərini, axı burada söhbət gedir ki, İntizam Komissiyasının qərarında buna xəsarət yetirib. Döymə var. İndi buna görə də əgər indi biz bir növ qaranlıqdır bizim üçün ki, bu doğrudan mı səlahiyyət daşıb? İkinci bir məsələ var. Əgər doğrudan orada deputat, mən elə hesab eləmirəm deputat səlahiyyətlərin vəzifələrini yerinə yetirib. Çünki dediyim qanunda göstərilən o səlahiyyət və vəzifələrin heç biri orada görünmür və orada yerinə yetirilə bilməz. Yox, əgər doğrudan səlahiyyətin aşıbsa, bu onda hansı səlahiyyət həyata keçirib və o səlahiyyət həyata keçirəndə
yenə deputat statusu haqqında qanun 19-cu maddəsinə görə bütün vəzifəli şəxslərin borcuydu ona kömək eləsin. Əgər onun hərəkətindən şikayət var idisə, həmin polis yuxarı orqanlara şikayət edə bilərdi ki, bax, deputat məni qoymur, deyək ki, obyektə qoymur və s. və s. İndi belə olan təqdirdə biz onu, mən də deyirəm ki, qoy o həmin, deməli ki, xəsarət yetirmə maddələri ilə məsuliyyət daşısın, elə o da olsun. Amma məsələ nədən ibarət deyirəm, məlum? Məsələ ondan ibarətdir ki, bu xəsarət yetirmə, döymə və təhqir halları mövcuddursa, varsa, prokurorluq ciddi şəkildə buna şübhə ilə yanaşırsa və mən də o şübhələrə Cənab Baş Prokurorun müraciətinə, Daxili İşlər Nazirliyinin müraciətini çox hörmətlə yanaşıram. Onda qoy həmin təhqir, döyməz, xəsarət yetirmə ilə iş araşdırılsın. O zaman deyir, barışıq eləmək, bilirsiniz, keçən ilə Cənab Prezidentin cəzaların humanistləşdirilməsi haqqında bir qərar fərmanı oldu. Onun əsasında Milli Məclisdə bir çox qanunlara dəyişiklik elədi. Bir dəyişikliklər də belədir ki, belə xəsarət halları olanda o orqanların borcudur ki, ilk dəfə onlara barışıq təşkil edəsin. Yəni, mənim barışmam qanuna kənar deyil, məhz qanunda nəzərdə tutulan haldır. Mən belə hesab edirdim ki, bu insident, yəni o dərəcədə yüksək deyildi, İntizam Komissiyasının qərarına müvafiq həyata keçirilməli idi və İntizam Komissiyasının qərarını da doğru hesab edirəm, həqiqətən. Və ona görə mənim bir balaca narahatçılığım ondan oldu ki, axı bu deputatdır, əgər deyirəm, yenə deyirəm, biz deputatıq, məsuliyyət daşıyırıq, etik cəhətdən də, hüquqi cəhətdən qanun nümunəvi olmalıyıq. Mən bunu inkar eləmirəm. Amma biz, yəni burada həm konkret halda siz dediniz, Eldəniz Səlimovun hüquqlarını mən müdafiə edirəm. Həm də eyni zamanda deputat statusu öz hüquqlarımızı da müdafiə edirəm. Deməli, mənim ünvanladığım sual uyğundur. Yəni siz həm də ki, deputat. Aha, anladıq. İlman müəllim, fikir verdinizsə Tahir müəllim ardıcıllıqla dedi bütün fikirlərini. O zaman sualım belədir. Yəni, Tahir müəllim deyir ki, bəli, millət vəkili Eldəniz Səlimov ola bilsin, hətta bir mənalı deyir ki, etik davranışlara kobud da deməli riayət edib. Amma Tahir müəllimin dediyi odur ki, bir hüquqşünas kimi ki, bax, bu tərtib olunan zaman həm hüquqi, həm siyasi deməli motivlərdə, alqoritmdə, ardıcıllıqda müəyyən, belə demək mümkünsə, tələsməyə yol verilib. İlk əvvəl onu qeyd elədi ki, İntizam Komissiyasının, deməli, Milli Məclisin İntizam Komissiyasının üzvlərinin qərarıyla razılaşıram, amma oradakı ifadələr, yəni onu nəyə edib, onunla razı deyiləm. Düz dedim, Tahir müəllim? Birinci məqamı bu oldu, ikinci məsələ ondan ibarət oldu ki, yəni, belə demək mümkünsə, Eldəniz Səlimovun davranışları həmin maddələrə hətta uyğunsuzluq təşkil edir və dördüncü onu dedi ki, əslində Eldəniz Səlimovu müdafiə eləməyib, deputat statusunun qorunmasını müdafiə eləyib. Yəni, bu qərarlarda Milli Məclisdə axırıncıdan başlayaq. Deputat statusuna qarşı hansısa bir qərəz var idi, istər prokurorluq tərəfdən, istər parlamentin rəhbərliyi tərəfindən. Buyurun, İlman müəllim. Çox sağ olun, hörmətli İlman müəllim. Mən hörmətli Tahir müəllimin, yəni dövlətimizə, dövlətçiliyimizə, qanunvericiliyə olan çox belə böyük saygısını dəyərləndirirəm. Tahir müəllim, yəni Azərbaycanın tanınmış görkəmli hüquqşünaslarından biridir. Vaxtilə Azərbaycan Ali Məhkəməsinin sədri vəzifəsini daşıyıbdır. Və Tahir müəllim hüquqi cəhətdən bir hüquqşünas kimi siz də qeyd elədiniz. Ardıcıllıqla bu məsələyə aid fikirlərin söylədi. Ancaq mən sizin axırıncı sualınızdan elə başlamaq istəyirəm. Buyurun. Bu məsələdə istər hüquq mühafizə orqanlarının, yəni Respublika Prokurorluğunun, istər Milli Məclis rəhbərliyinin deputat statusuna qarşı bir, belə deyək, toxunan və yaxud onu aşağılayan, ona qarşı gedən bir hərəkəti varmı? Mən qəti şəkildə bildirirəm ki, xeyr, yoxdur. Burada mən məsələnin əsasən etik, tərbiyəvi, əxlaqi tərəfini götürəcəm. Hüquqi tərəfin, mən hüquqşünas deyiləm, ona hüquqi izah verəm. Tahir müəllim, müəllimin sahəsidir, Tahir müəllim izah verir. Bilirsiniz, deputat və yaxud hər hansı bir vəzifəli şəxs, hər hansı bir vəzifə daşıyan şəxs,
ister küçük vəzifə sahibi olsun, ister böyük vəzifə sahibi olsun. O cümleden deputat, millet vəkili. Bu cəmiyyətə öz davranışı ilə, öz hərəkətləri ilə, özünün qanunçuluğa rəayət etməsi ilə, hörmət etməsi ilə nümunə olmalıdır. İndi baxın, məsələn, hadisə haqqında mənim bildiklərimi nəcür başa düşürəm. Buyurun, buyurun, buyurun. Azərbaycan hökuməti Nazirlər Kabineti yanında fəaliyyət göstərən operativ qərargah qərar var. Gecə saat neçəyə qədər obyekt fəaliyyət göstərə bilər? Yəni o hadisənin baş verdiyi gecə saat 01 radələrində orada qeyd olunur. Bu vaxt obyekt bağlı olmalıdır. Deputat tək yox, yanında da bir neçə nəfərlə həmin obyektdə olub. Demək obyekt işləyib. Bu bir qanun pozuntusudur. Deputat nə üçün orada olmalıdır gecənin o vaxt? Əgər obyekt bağlı olmalıdırsa, demək orada heç kim olmamalıdır. O cümlədən deputat da olmamalıdır. İkinci bir tərəfdən, həmin polis işçisi, polis əməkdaşı, polis zabiti orada olmayıbdır. İzahat, verilən izahata görə o deputatın atasına telefonla zəng edib oğlunun ora göndərilməsini tələb eləyibdir. Bu həm də hüquqda evə daxil olma kimi president yaradır. Yəqin Tahir müəllim məni təsdiqləyər. Yəni evə soxulma presidenti kimi sayılır. Ora gətiribdi bu polis əməkdaşını. Və gətirəndən sonra da yəni orada o birisi hərəkətlər baş verib. Qanuna zidd hərəkətlər baş verib. Yəni qanuna qarşı, qanunçuluğa qarşı olan iddialar ortaya qoyulubdur ki. Məsələn, bura mənim qohumumun obyekti olduğu üçün sən kimsən ki, sən buranı bağlatdırasan və yaxud işləməsinə icazə verməyəsən və bundan sonra da fiziki zor tədbiq eləmək məsələləri ortaya çıxır. Yəni, bütün bunların hamısı deputatın hələ hüquqi tərəfin bir qırağa qoyar. Deputatın etik cəhətdən, əxlaqi cəhətdən, tərbiyəvi cəhətdən yol verdiyi səhvlər, nöqsanlar deyilmi? Bunların hamısında cinayət tərkibi yoxdur mu? Təbii ki, var. Belə olan halda deputatın bu hərəkətinə görə onun toxunulmazlığının götürülməsi ilə bağlı baş prokurorluğun təqdimatı əsaslıdır. İntizam komissiyasının qərarı əsaslıdır. Milli Məclisin iclasının çıxardığı, qəbul etdiyi qərar əsaslıdır. Yəni biz o qərarı çıxarmaqla deputatın deputatlıqdan məhrum edilmə və yaxud həbs olunmasına qərar vermirik. Biz onun toxunulmazlığının götürülməsinə qərar verdik ki, istintaq heç bir maniyə olmadan bütün detalları araşdırabilsin. Bəlkə istintaqın gedişatında elə məqamlar meydana çıxacaqdır ki, hörmətli Tahir müəllim deyən kimi, burada müəyyən bəraətlər də olacaq, müəyyən məsələlərə də aydınlıq gələcək. Yəni, bizim məqsədimiz burada toxunulmazlığı götürməkdə istintaqın tam şəffaf və maniyyəsiz olan etməsi üçünüdür. Bu mənim fikirlərimdir, hadisə ilə bağlı. Anladım. Ümumən götürəndə isə, hörmətli Tahir müəllim qeyd elədi ki, məsələn, İntizam Komissiyasının qərarında deputatın səlahiyyətini aşması ilə bağlı fikirlər əksini tapıb-tapmıbdır, nə cür. Yəni, indi belə deyək, kimə qarşıysa, kiminsə zor tədbiq eləməsi bu qanuna hörmətsizlik kimi qiymətləndirilməlidir. Doğrudur mu? Doğrudur. Yəni, kimin gücü var, zoru var, imkanı var, qohumu var, nə bilim, vəzifəsi varsa bu elə o zəifi öldürməlidir, imkansız öldürməlidir. Bax, buna görə də mən hesab edirəm ki, cəmiyyət bir mənalı yanaşmır bu məsələlərə. Bəli, cəmiyyət ədalətli qərar gözləyir. Elman müəllim, bu suala belə bir remarka, bir əlavə eləyərdim. Yəni, sizin qənaətinizə görə Eldəniz Səlimov personası ətrafında başlanılmış indi o mənəvi, nə bilim, həddaşma olar anlaşılandı. Göz önündədir və bunu heç bir halda danmaq olmaz. Hüquqi ardıcılığı düzgün, doğru və məntiqi sayırsınız. Düz mü anladıq?
Aha, qayıdaq Tahir müəllimə. Tahir müəllim, İlman müəllim olduqca hörmətlə yanaşdı sizin həm şəxsi peşəkarlığınıza, hüquqşünaslığınıza, bu məsələləri bilməyinizə. Tahir müəllim, İlman müəllim ümumiyyətlə razılaşdı ki, Tahir müəllim yəni doğru buyurur ki, bu məsələ hüquq çərçivəsində həll olunmalıdır və onu da izah elədi ki, məhz hüquq çərçivəsində həll olunması üçün millət vəkilinin həmən o toxunulmazlıq statusu aradan qaldırılıb ki, hüquq mühafizə orqanları bu məsələdə yəni maneələr olmasın, hüquqi maneələr olmasın. Bu bir. İkincisi, sizdən çox rica edərdim. Yəni, yerlərdən qalxan, sosial şəbəkələrdən irəli gələn suallardır. Bu suala da cavab verərdiniz. Doğrudur, Eldəniz Səlimov hakim iqtidar partiyası olan Yeni Azərbaycan partiyasının deməli üzvüdür. Siz isə Vəhdət partiyasının, yəni müxalif yönümlü partiyanın sədrisiniz. Siz şəxsən Eldəniz Səlimovu tanıyırsınızmı? Bu bir. Yəni müdafiə üçün demirəm. Yenə mən qeyd elədim. Obyektivliyimizə rica edirəm, əmin olasınız ki, yəni mən belə anlaşdım ki, siz deputat statusunun qorunmasında çox narahatçılıq keçirmisiniz. Eldəniz Səlimovu tanıyırsınızmı şəxsən? Yəni onun davranışlarıyla, yəni bilirsiniz ki, müxtəlif fikirlər var, kütlə informasiya vasitələrində yazılar var. Ola bilsin ki, bunların bəziləri qara yaxmadı, amma media ilə də razılaşmaq lazımdır ki, bu Eldəniz Səlimovun birinci davranışı deyil. Yəni o fikirlərdən də yəni tarazlaşdırmaq lazımdır, götür-qoy eləmək lazımdır. Eyni zamanda İlman müəllim, hörmətli İlman müəllim qeyd elədi ki, yəni Eldəniz Səlimov o prosesdə o qədər o sui-istifadə hallarına yol verib ki, artıq hüquq belə, yəni imperativ davranmağa rəvac verib. Yəni polisi evdən çağırıb, siz də hüquqşünasınız, bilirsiniz ki, bu artıq evə soxulma kimi dəyərləndirilməlidir. Yəni belə deyək də, özü bu hadisəni özü bir növ yaradıb və özü də bu hadisənin qurbanına çevrilib. Təxminən 3 tezis üzrə sualımı verdim. İstəyərdim ardıcıllıqla bunu cavablandırarsınız ki, tamaşaçılarımız üçün də aydın olsun. Bir qədər uzun oldu, amma suallar var deyə mən bunu verməli oluram. Təşəkkür edirəm, Teyman müəllim. Əvvəla Eldəniz müəllimi mən ancaq deputat kimi tanıyıram. Yəni özümün hər hansı bir şəxsi münasibətim olmayıb. Ömrümdə bir stəkan çay içməmişəm, oturub durub söhbət eləməmişəm. Mən kənardan onu bir ağıllı, ağır təbiət oğlan kimi tanımışam. Bütün deməli hörmətli Eldar İbrahimov da öz çıxışında İntizam Komissiyasının sədri, komissiyanın sədri də bu vurğuladı. Doğrudan da hiss elədim, o da həyəcan keçirir ki, mən bunu deməli bir ağıllı, tərbiyəli adam kimi tanıyırdım. Mən də o cür tanımışam. Başqa bir onun tanışdığım yoxdur. Sadəcə mən də sistemə eşidirəm ki, atası ağır xəstədir, hətta bunun həbs olunmasını ona xəbər vermirlər, nə bilim, belə də bu əmsinin obyektidir və s. Yəni, mətbuatdan aldığım qədərdir. Amma burada mən istəyirəm ki, belə bizim üçün açar nöqtə mənim yox elə İlman müəllimin dediyi o söz olsun. İlman müəllim axırda dedi ki, inşallah bu araşdırılar, bunun toxunulmazlığı götürüləndən sonra, bəlkə inşallah daha doğru qərarlar qəbul olunar. Mən buna çox ümid edirəm. Ümid edirəm ki, Baş Prokurorluq, İstintaq Komitəsi bunu ciddi araşdıracaq və şübhəsiz ki, Eldəniz müəllim məsuliyyət daşımalıdır. Amma Eldəniz müəllim məsuliyyət daşıdığı bütün bizim bugün danışdıqlarımız, indiyə kimi Milli Məclisdə danışılanlar, mətbuatda danışılanlar kim olmalıdır. Ona ancaq verilir ki, bu adam təhqir eləyib, döyüb, xəsarət yetirib. Qoy o ittihamlar üzrə ona verilsin. Artıq ancaq 309-cu maddə, 309-2-ci maddə deyil. Çünki 309-2-yə aid nə bir kəlmə, nə mətbuatda var, nə rəsm orqanların qərarlarında var, nə Milli Məclisdə müraciətdə var. Heç arada bundan danışılmır. Yəni, fərq nədir, Teyman müəllim? Məsələ bundan ibarətdir ki, xəsarət yetirməklə, bayaq dedim ki, barışıq da ola bilər, bir il, iki il iş, silah işi, şərti belə şeylər də ola bilər. Bu ağır cinayət deyil. Amma 309.2-ci maddə artıq ağır cinayətdir. Niyə? Çünki orada sanksiya həddi 8 il tutulub. Qanuna əsasən 7 ildən artıq sanksiya həddi olan cinayətlər ağır cinayət hesab olunur. Deməli, bu insana da bu ağır cinayətdə ittiham olunub. Amma bir kəlmə biz deputatların, kimsənin xəbəri yoxdur ki, o hansı səlahiyyətin aşıb? Hansı ona verirlər ki, o səlahiyyət həddlərinin, bəsli səlahiyyətlərin aşıb? O səlahiyyət aşıb, nəyə aşıb? İndi bu məsələyə gələk, o konkret, siz deyirsiniz. Var məlum, var məlum.
Bu özür istəyirəm. Elma müəllim də vurğuladı, elə özü də etiraf edir. Yəni digər o aşmaları qoyuruq kənara. Ortada bilirsiniz pandemiya dövrüdür. Fövqəladə bir vəziyyətdir. Bunun adına fövqəladə bir vəziyyət qoymaq olar da. Yəni deputat da nümunə olmalıdır. Operativ qərargahın konkret qərarları var. Buna səravi vətəndaşlar əməl edir. Əməl edilməyən bəlli o tələblər var. O tələblər çərçivəsində cərimələr, hətta həbslər var. Mən səhv eləmirəmsə. Bax deyirsiniz ki, bax yəni sizə də xətriniz bizim üçün həmişə əzizdir. Deyirsiniz səlahiyyətləri aşmayıb. Qətiyyən mən hansısa dövlət qurumunu da müdafiə eləmək fikrində deyiləm. Aparacağım belə neytrallığımı qorumağa çalışıram. Amma görünən tərəf də var da. Bəli, bu operativ qərargahın belə də qoyduğu qaydalara riayət etməmək, bir millət vəkilinin, qanun yaradan bir şəxsin bu cür belə necə sizə deyim, böhtancasına, bax bu açıq-aşkar onun üzərinə getməsi və deputatın səlahiyyətini aşması anlamına gəlmir. İstəyirdim bir hüquqi də bunu mənə izah edəsiniz. Tamaşaçılarımıza da izah edəsiniz. Deyirsiniz, səlahiyyətini aşmayıb. Bunda mən bax başa düşə bilmirəm bunları. Təşəkkür edirəm. Bilirsiniz, əgər deyək ki, Nazirlər Komitəsinin müəyyən elədiyi qaydalara riayəti vəzifəli şəxs də edə bilər, eləməyə bilər. O deməli orada bu mümkündür, bu deputatdır, nazirdir, nazir müavinidir. Deyək ki, hansısa nazir müavini gecə saat 12-dən sonra hansısa, deyək ki, misal üçün yeməkxanada kimsə döyüb. O demək deyir ki, o nazir müavini səlahiyyət maşıb. Kimisə vurub xəsarət etdirib oyun onlarda. O nazir müavini səlahiyyətini yerinə yetirmir daxı. Deputat da orada öz hər hansı bir səlahiyyətini yerinə yetirmir. Xüsusən mən qeyd elədim. Deputatın vəzifə səlahiyyətləri qanunda ayrıca göstərilib. O 1, 2, 3, 4, 5 o səlahiyyətlərin, o vəzifələrin heç birinə toxunulmur. Nə təqdimatda var, nə danışıqda var, heç arada yoxdur. Siz demirsiniz, bax bu məsələlər pozulub, buyurulsun, pozulubsa məsuliyyət daşısın. Mən demirəm Eldəniz bəy məsuliyyət daşmasın. Ona uyğun daşınsın. Yenə deyirəm, təhqirdir təhqirə görə, döymədir döyməyə görə, xəsarətdir xəsarətə görə, karantin qaydalarını pozub karantin qaydalarını pozmağa görə. Ancaq o ağır maddə ki ona verilib və o ağır maddədən ancaq adı çəkilir. İçində ona aid bir dənə heç nə yoxdur. Hətta intizam komissiyasının qərarında belə 392 xatırlanmır. Və yaxud onun dispozisiyasını təşkil edir. Anlaşdıq Tahir müəllim. Anlaşdıq. İndi Elman müəllim əslində o sizin fikirlərə bir qədər öncə cavablandırdı ki, hüquqşünas deyil və ona görə o detallara təfsilatınla cavab verməkdə bir qədər çətinlik çəkir. Düz anladım da. Ümid edirəm ki, o Elman müəllimin dediyi, bizim dediyimiz baş prokuror tərəfindən təsdiq olunacaq. Onun əməlinə, Eldəniz bəyin əməlinə adekvat da reaksiya verəcək. Ayda ona uyğun da maddə təsdiq olunacaq. Tahir müəllim, anlaşdıq. Bax, bu hissəyə qədər sizin fikirlərinizlə anlaşdıq. Belə bir sual da verim. Yəni, aydın məsələdir. Parlament üzr istəyirəm, əl-ələ verib gəzmək məkanı deyil. Orada samballı, dəlilli, hüquqi, deməli, köklü şəkildə hüquq təşəbbüslərlə çıxmış etmiş mənbələrin həm cari məsələlərin müzakirəsi üçün böyük bir bizim ali orqanda bir meydandır. Orada fikir toqquşması da ola bilər, emosional çıxış da ola bilər. Mən 90-cı illəri xatırlayıram, tələbəlik illəri, siz elə o vaxtdan da emosional çıxış edən bizim dəyərli hüquqşünasmısınız. Siz özünüzdə, yəni Elman da bir növ ona işarə elədi, əslində siz də işarə elədiniz. Sizə elə gəlmirmi ki, yəni dövlət bunu deməli tətbiq edib, daha doğrusu hüquq mühafizə orqanları, yəni hələ bu Eldəniz Səlimovun və ən nəhayətdə bəlli deputatın statusunun təhlükəsinlə bağlı hələ bir ortada yekdil rəy yoxdur. Sizin o emosional çıxışınız sizə elə gəlmirmi ki, bir qədər tələskənliyə yol verdiniz ki, spikerdən sizin aranızda belə bir toqquşma oldu. Tələsidiniz bu çıxışınızda, yoxsa onu doğru sayırsınız? Tamam, mən valla bəlkə sizə elə görürüm. Mən orada emosional... Sizə başa düşəsiniz. Xətiriniz mənim üçün əzizdir. Orada çıxış edən adamların... Orada da çıxış edən adamların hamısı belə kədər içində idi, emosiya içərisində idi. Elman müəllimə də, mənə də, hətta Eldar müəllimin özünün səsini titrəməyini gördüm mən. Hamı təsir edirdi, biz deputat yoldaşımızı itirirdik. Hamımız üçün ağırdı. Heç kim istəməzdi, heç birimiz istəmərik onu. Heç bundan sonra da istəmərik. Yəni burada mənə elə gəlir ki, misal üçün, ancaq bu hansısa emosional tərəf götürür. Axı mən burada, orada nə üçün, mən də ona deyirəm. Bax, misal üçün, Teyman müəllim, mənim haqqımda yüzlərlə
belə müəllif yazıları gedir, saytlarda, agenturalarda, qəzetlərdə, internet televiziyalarında hamısı da məni ittiham edir və s. və s. Elə bu cür də qoyur ki, belə. Axı mənim heç kim demir ki, orada mən bax bayaq danışdığım hüquqi postulatlardan danışıram. Hüquqi qanun tələblərindən danışıram. Amma biz razılaşdıq sizin fikrinizdən. Bax ona görə də bu gün sizi dəvət etdik ki, biz razılaşdıq. Sizə təşəkkür edirəm. Sizin obyektiv mövqeyinizə görə də sizə təşəkkür edirəm. Elə ona görə mən açığın deyim, çox televiziyalar, mənbələr məni çox dəvət edib, həssin həddindən çox istəyirlər. Belə ediblər, mən imtina eləmişəm. Çünki mən istəmirəm ki, dövlətimin işinə ziyan vuram, parlamentimin işinə ziyan vuram. O demək deyir ki, mən nədənsə çəkinirəm və yox. Ancaq əsas bizim üçün dövlətçilikdir. Biz əsas bizim üçün ali hakimiyyət nümayəndəsi kimi belə nüfuzumuzu qoruyub saxlamaqdır və s. İndi sizə bir söz deyim. Bax, mən indi burada gəlir, bilmirəm nə qədər yeri var deyək. Misal üçün, Aslan İsmailov var, hüquqşünasdır. Bu Aslan İsmailov, deməli, bir mənim haqqında əks bir yazıb və orada yüzlərlə adam məni söhür. Amma bu əsası nədir? Yazır ki, Tahir Kərim klanın mövqeyindən çıxış edir. Klanıdır. Aslan İsmailov Tahir Kəriminin klanına nədir? Hansıdır? Kimdir? Bir göstərsən, axı sən o sənə inanıblar, yüzdən adam məni söhürdürsən. Bu üsul deyil. Siz millət vəkilisiniz, rica edərdim ki, üzr istəyirəm, sizi sözünüzü kəstim. Bu məsələlərə bir qədər dözümlü yanaşasınız. Ən nəhayətdə hüquq hansı sonluğa gələcəksə, dövlətin, dövlətçiliyin də əsas atributları, amilləri ondan ibarətdir. Tamam, icazənizlə mən İlman müəllimə dönmək istəyirəm. İlman müəllim, bir qədər sizi gözlətdik, üzrü sayın. Çox maraqlıdır ki, bax bu deputat statusundan bağlı tək Tahir müəllimin yox, digər müxalifətdən olan millət vəkilinin də elə Tahir müəllimin fikirlərinə yaxın bir fikir söylədi. Efirdə də bunu dedi, söhbət hörmətli Razi Nurullayevdən gedir. Yəni, ortada o qədər mi belə bir, qorxulu deməzdim, belə bir narahat edici məqam var ki, deputat statusundan birdən-birə bir neçə deputat bu deputat statusuna təhlükədən deməli söz açdılar. Yəqin ki, razılaşarsınız sual. Hörmətli Telman müəllim, bu məsələlərdə dizam intizama əməl eləyən, elə deputat statusuna əməl eləyən, daxili nizamnamiyə əməl eləyən, Azərbaycan qanunvericiliyinə, Azərbaycan konstitusiyasına əməl eləyən deputat üçün, onun statusu üçün heç bir təhlükə yoxdur. Buyurun, bir mənalı. İstər deputat olsun, istər digər vəzifəli şəxs olsun, istər lap vəzifəsiz sıravi şəxs olsun. Əgər qanuna qarşı hörmətsizlik eləyirsənsə, qanunu pozursansa, müvafiq cəzanı alacaqsan. Burada deputat olub olmamağın o qədər də əhəmiyyəti yoxdur. Bəzən görürsən ki, kimlərsə yanlış düşünür, fikirləşir ki, mən vəzifə sahibiyəm, ya mən falan peşə sahibiyəm, ya mən deputatam, ya kiməm, mən bunu edə bilərəm, qanuna poza bilərəm, bu hərəkəti edə qanuna ziddir. Xeyr, axı çox müdrik bir söz var, kəlam var ki, deyir ki, qanun şahdır, şah qanun deyil. Qanuna əməl eləmək hər kəsin borcudur. Doğru. Xüsusilə vəzifə daşıyanların, vəzifə daşıyanı. Ələ xüsusilə qanun yaradanlar. O cəmiyyətdə hamının gözü qarşısındadır. Cəmiyyət onun davranışına baxır, hərəkətinə baxır, oturub durmağına baxır, danışığına baxır, geyiminə baxır, əməllərinə baxır. Bəzən nümunə götürür, bəzən nifrət eləyir. Bəzən bir nəticə çıxardır. Biz elə etməliyik ki, bizim davranışımıza, danışığımıza, hərəkətimizə baxanlar, xüsusilə gənc nəsil, çalışmalıyıq ki, bizdən yaxşı nümunə götürsünlər. Aydın. Yaxşı ibrət götürsünlər. Biz nümunə götürməsinlər. Doğru. Yəni, bəzən görürsünüz, mediada səslənir bu fikirlər, mətbuatda falan kəsin oğlu, məsələn, ya falan kəs özü puluna görə bu hərəkət elədi, vəzifəsinə görə bu hərəkət elədi. Bunlar təbii ki, cəmiyyət tərəfindən pislənilir və pislənilməlidir də. Mələk, İndi Eldəniz Səlimov hörmətli Tahir müəllim də deyirdi. Məsələn, mən də Tahir müəllim kimi deyə bilərəm və səmimi deyirəm bunu.
Tahir müəllim çok səmimi adamdı. Tahir müəllimin dediklərində qeyri səmimi heç bir şey yoxdur. Mən də səmimi deyirəm ki, Eldəniz Səlimovla bu illər ərzində Milli Məclisin yeməkxanasında, çayxanasında bir neçə dəfə oturub birlikdə çay da içmişik. Nahar da eləmişik. Bu illər ərzində mən Milli Məclisdə Eldəniz Səlimovun davranışında bir eyib görməmişəm. Bir pis hərəkətinin şahidi olmamışam. Yəni, başqa yoldaşlığın münasibətim olmayıb onunla. Milli Məclisdəki davranışını deyirəm. Ancaq birdən-birə bu məsələlərin üzə çıxması bizə onu deməyə əsas vermir ki, mən elə Milli Məclisdə Eldəniz Səlimovu tərbiyəli görmüşəm, heç bir küsurunu görməmişəm. Ona görə Eldəniz Səlimov yaxşı oğlandı, onu biz müdafiə eləməliyik. Xeyr, əgər Eldəniz Səlimov hərəkətlərində səhvə, qəbahətə, nöqsana, cinayətə yol veribdirsə, o hamı kimi qanun qarşısında cavab verməlidir bir mənalı. Və Eldəniz Səlimovu müdafiə eləməyin də heç bir mənası yox. Bizim 3 dəqiqə vaxtımız qalır. İmam əlim, bu sualı sizə artıq bax, bu danışıqlardan və bu günlərdə səslənən deməli, o fikirlərdən irəli gələr vermək məcburiyyətindəyəm. Deməli, ortada 3 obyektin, subyektin adı hallanır. Milli Məclis, deputat və Yeni Azərbaycan Partiyası. İlin əvvəlində, mart ayının ilk günlərində hakim, yəni sizin də təmsil olduğunuz partiyanın deməli, növbəti qurultayı keçirildi, yer dəyişmələr oldu, yeni təyinatlar oldu. İstəsək də, istəməsək də, yəni Eldəniz Səlimov kimi şəxslər partiyanın nüfuzuna yüz minlərlə üzvü olan bir partiya etiraf etmək lazımdır ki, müəyyən zədə də vurmuş olur. Bax, cənab prezident hansı ki partiyanın deməli, rəhbərliyindədir, o da dəfələrdən həm nazirlərə, eyni zamanda bu səsləndirdiyi fikirlərdə, həm də partiya üzvlərinə, əsasən də rəhbər şəxslərə ünvanlayır ki, hər bir kəs öz davranışında, hərəkətində qaydalara, nə bilim, mənəvi davranışlara diqqət yetirməlidir. Bu cür adamların Yeni Azərbaycan Partiyasında üzv olması, aydın məsələdə ailədə, uşaqlarda da problem olur. Amma ümumiyyətlə, bax, bu Yeni Azərbaycan Partiyası önündə hansı sualları qoydu? Yəni, bir şəxslərin ki, partiya üzv olması, ələ xüsusda onların ali qanunverici orqana daşınmasında Yeni Azərbaycan Partiyası gələcəkdə hansı addımları atmağı düşünür? Bir dəqiqə, bir mümkünsə bunu bir şey deyərdiniz. Azərbaycan Partiyasının nüfuzuna da xələl gəlir. Milli Məclisin nüfuzuna da xələl gəlir. İqtidarımızın, dövlətimizin nüfuzuna da xələl gəlir. Təşəkkür. Bu məsələlərdə. Bu təbiidir. Yəni, bunu danmaq olmaz. Yeni Azərbaycan Partiyası yüz minlərlə üzvü olan bir partiya. Təbii ki, bu yüz minlərlə üzvün içərisində, bəli, bax, belə səhv hərəkətlərə yol verənlər də olacaq. Hal-hazırda həbsdə olanları da var, yüksək vəzifə daşıyanlardan var. Hesab eləyirəm ki, partiyamız bu barədə yəni çox ciddi tədbirlər görməlidir. Sıraların belə deyək, saflaşdırılması məsələsində, partiyaya qəbul məsələsində, partiya üzvlərindən rəhbər vəzifələrə seçilmə məsələlərində, göndərilmə məsələlərində çox diqqətli olmalıdır ki, sonradan peşmançılıq olmasın. Siz nüfuzlu üzvlərindənsiniz, Qarabağ bölgəsindən millət vəkilisiniz, illərdir parlamentdə Qarabağ məsələsində öndə olan bizim siyasətçilərdənsiniz. Şəxsən sizin belə tələb və təklifiniz olacaqmı partiyadakı? Bax, bu şeylər, bu filtrasiya doğru aparılsın. Təbii ki, hər birimizin olacaq. Mən eyni zamanda Yeni Azərbaycan Partiyasının Veteranlar Şurasının üzvüyəm və orada Veteranlar Şurasında çox nüfuzlu partiya üzvlərimiz, tanınmış insanlar təmsil olunur. Biz bu məsələni yəqin ki, bu şurada da müzakirə edib təklifimizi verəcəyik. Hər hansısə 20 saniyə vaxt ayırıram, üzürü sayan texniki, yəni bu məsələ bundan ibarətdir. Bu mövzunu inanıram ki, biz tamaşaçılar üçün də müəyyən bir istiqamət ala bildik, müəyyən dəlillər gətirə bildik. Bilirsiniz ki, artıq həmkarlarınız da fikir bildirib, mətbuatda da bu səslənir ki, referendum keçirilməlidir, parlament buraxılmalıdır. Sizin bax bu məsələyə bir hər hansısa 20 saniyə vaxt rica edirəm mümkünsə. Bu nə qədər əsaslı fikirlərdir parlamentin buraxılması? Parlament çox yüksək səviyyədə formalaşıb və işini qarşısına qoyulan vəzifələri çox yüksək səviyyədə yerinə yetirir. Buna heç bir ehtiyac yoxdur. Tahir müəllim, 20 saniyə vaxtınız var. Təşəkkür
Təşəkkür edirəm. İdeoloji baxımdan müxtəlif platformalar biz irəli sürmüşük. Cənab Prezidentin başladığı islahatlar çərçivəsində biz konstitusion islahatlar, paralel strukturların aradan qırması, prosesçinin bərpası sair barədə təşriflər zaman zaman irəli sürmüşük. Deyək ki, başqa partiya sədrləri, deputatlar da verib. Amma mən hiss edirəm ki, bu 44 günlük belə əzəmətli müharibə olub. İndi post müharibə dövrüdür. Böyük quruculuq işi var. Hökumətin qarşısında ciddi vəzifələr durur. Mən görmürəm. Ha, deməli görmürsünüz. Təşəkkür edirəm. İkinizin də sonuncu sualla bağlı hər ikinizin deməli mövqeləriniz üst üstə düşdü. Parlamentin buraxılmasını görmürsünüz və Milli Məclisin fəaliyyətini məhsullar sayırsınız. Hörmətli televiziya tamaşaçıları, diqqətinizə çatdırmaq istəyirəm ki, bugünkü verilişimizdə biz son zamanlar baş vermiş xoşa gəlməz hadisə, yəni söhbət yəni Azərbaycan Partiyasının üzvü olan millət vəkili, yəni Xaçmazdan millət vəkili olan Eldəniz Səlimov barəsində məsələləri müzakirə etdik. Bilirsiniz ki, millət vəkilinin toxunulmazlığı aradan qaldırılıb, hazırda məsələyə hüquq mühafizə orqanları baxır. Bu şəxsin barəsində bəlli maddə ilə cinayət işi açılıb, araşdırılır. Bugünkü gün biz bu məsələləri Vəhdət Partiyasının sədri Tahir Kərimli və Yeni Azərbaycan Partiyasının üzvü hörmətli Elman müəllim Məmmədovla müzakirə etdik. Hər iki şəxs müxtəlif tərəfləri təqdim edir deyə onları dəvət etdik. Tahir müəllimə xüsus dəvət etdik. Çünki Tahir müəllim bilirsiniz ki, son fövqəladə deməli Milli Məclisin fövqəladə iclasında yəni düşündürən cəmiyyətdə, mediada, başqa-başqa qurumlarda düşündürən fikirlər səsləndirilmişdi. O qeyd eləmişdi ki, deputatın statusuna qarşı müəyyən təhlükələr var və o rica etmişdi ki, bu deməli status məsələsinə mümkün qədər hüquq çərçivəsində baxılsın. Bugünkü verilişlə bağlı deməli rəy vermək, mövqe bildirmək sizin ixtiyarınıza buraxıram. Sağ olun, salamat qalın.